Dostlar, deməli, bu gün bildiyiniz kimi Qarabağ Piraq ilə qarşılaşır axşam saat 10-a qalmış 15 dəqiqə inşallah təvfik bərməvədnə stadionda hamımız görüşəcəyik. Oyuna getməmişdən öncə mən bir iki məsələ haqqında tanışmaq istəyirəm. Birinci məsələ ondan ibarətdir ki, gəlin çalışaq oyuna heç olmasa ən azı 2 saat tez getməyə çalışaq. Hətta mən oyuna 3 saat tez gedəcəm. Buna səbəb isə odur ki, gəlin çalışaq vaxtında stadiyana daxil ola bilərik. Çünki bildiyiniz kimi orada stadionun qarşısında belə deyək, ajitaj yaranacaq. Ona görə o ajitajdan keçmək, sektoru tapmaq, öz yerini tapmaq bu xeyli vaxt alır və bu oyuna gecikməyimizə səbəb ola bilər. Hətta bu mənim daha öncə başıma gəlib bir oyunu var idi ki, mən o oyuna 30 dəqiqə gecikmişdim. Ona görə də bu ilk dəqiqələrdən Qarabağ'a dəstək olmaq üçün çox vacibdir. Gəlin oyuna vaxtında gələk. İkinci məsələ ondan ibarətdir ki, Semitska və səhrub tipli şeyləri gəlib boyunluq kənara qoyaq. Çünki biz bu oyuna tamaşaçı kimi yox, tamaşa eləməyə yox, həqiqətən komandamıza dəstək olmağa gedirik. 2 saat heçsə yeməsay, içməsay, heçnə heç olanı deyil. Ona görə belə şeyləri gəlin kənara qoyaq. Tam oyuna fokuslanaq və komandamıza sona qədər dəstək olaq. 3-cü məsələ isə ondan ibarətdir ki, stadiona gəlib orada sakit oturmağa məncə ehtiyac yoxdur. Əgər belədirsə, oturub evdən də izləyə bilərik. Həmo yarın gecə səhəngə gəliriksə, gəlin maksimum dərəcədə, hətta ehtiyac varsa oyunu ayaq üstə komandamıza 90 dəqiqə dəstək olaraq izləyək. Komandamıza uğurlar, Qaraqovğa uğurlar. İnşallah axşam oyundan sonra qələbəmizi qeyd eləyərik. Hələlik